Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Britaniyalı aktyor Paul Grant 56 yaşında vəfat edib. Oxu24.com haber verir ki, bu barədə ölkənin TSUN qəzeti sənətçinin ailəsinə istinadən məlumat yayıb. Grant'ın yaxınları bildiriblər ki, o martın 16-sı akşam Londonun şimalındakı dəmir yolu vağzalının yanında şuursuz vəziyyətdə tapılıb. Aktyor paytaxt xəstəxanalarından birinə qaldırılıb. Orada onun ölümü təsdiqlənib. Lakin qəzetin bildirdiyinə görə o yalnız martın 19-unda həyatı təminat aparatından ayrılıb. Bu qərarın verilmə şəraiti və ölüm səbəbi barədə məlumat verilməyib. Nəşrin yazdığına görə keçmişdə aktyor alkoqol və narkotik aldatçılığı ilə mübarizə aparıb. Qeyd edək ki, hündürlüyü 1 metr 32 cm olan Paul Grant Ulduz Savaşları Epizod 6 Sedinin Qayıdışı filmində uydurma məxluqları İrginin nümayəndələrindən biri Evkon rolunu oynayıb. Daha sonra o labirintdə yeri alıb və Harry Potter və Fəlsəfə Daşı Lintində Goblin rolunda çıxış edib.